Bizim beynəlxalq mövqelərimiz böyük dərəcədə möhkəmləndi və bu haqda çox danışmaq olar. Sadəcə olaraq bir neçə məqamı qeyd etmək istəyirəm. Biz MDB məkanında birinci ölkə olduq ki, BMT Təhlükəsizlik Şurasına üzv seçildik və 155 ölkənin dəstəyi ilə. Biz 2019-cu ildə Qoşulmama Hərəkatına sədr seçildik 120 ölkənin yekdil qərarı ilə və uğurlu sədrliyimizə görə bizim sədrlik müddətimiz bir il daha uzadıldı. Gələn ilin sonuna qədər biz sədrlik edəcəyik. Biz bir çox digər təşkilatlar çərçivəsində, o cümlənin İslam Əməkdaşlıq Təşkilatı, digər təşkilatlar çərçivəsində, Türk Dövlətləri Təşkilatı çərçivəsində uğurlu fəaliyyət göstəririk. Hətta üz olmadığımız təşkilatlarda da bizim dostlarımız az deyil və son illərin, ayların hadisələri onu bir də göstərir. Məsəl üçün, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı. Biz bu təşkilatın üzvü deyilik. Ermənistan bu təşkilatın üzvüdür. Və bu təşkilat xətti ilə Azərbaycana qarşı iddia qaldırmaq fikrində idi. Əsassız iddia qaldırmaq fikrində idi. Faktiki olaraq bu təşkilata üzv olan ölkələri Azərbaycanla üz-üzə qoymaq istəyirdi. Bu, böyük təhribatdır və böyük cinayətdir. Ancaq bu təşkilatın digər üzvləri bu təhribata getmədilər. Bəziləri isə Ermənistanı elə günə qoydular öz çıxışlarında ki, Ermənistanda bugünə qədər də bunu yaddan çıxara bilmirlər. Yəni, o nəyi göstərir? Bu təşkilatda bizim dostlarımız Ermənistanından daha çoxdur. Nəyə görə? Siyasətimizə görə. Bizim etibarlı tərəfdaş olmağımıza görə. Ermənistana nə üçün münasibət mənfidir? Ona görə ki, onlar yalan danışırlar. Hər yerdə də yalan danışırlar. Və öz problemlərini həll etmək üçün də qapı qalmayıb ki, ora müraciət eləməsinlər. Bütün bunlar göz qabağındadır. Hər kəs bunu görür, hər kəs bunu bilir.